Sağ olun, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 41 kvadrat olan yeni bir 2 otağa düzəlmiş mənzilimiz satışa çıxmışdı. Hal-hazırda mənzilin daxili sizi tanış edirəm. Bura mənzilin dəhlizidir. Bura qonaq otağıdır əslində. Sadəcə ev yəsi buranı yataq otağına çevirib, yəni alıcının istəyinə uyğun olaraq buranı qonaq otağı edə bilər. Gördüyünüz kimi həyətə baxır mənzil. Burada mətbəx nəzərdə tutulub. Burası yataq otağıdır. Pol taxtadır. Mənzil çox səliqəli baxılıb, səliqəli qalıb. Burası sanitar qovşaqdır. Toplu poldur. Mənzillə bağlı ətraflı məlumat almaq istəyirsə bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olun və bizi izləməkdə davam edin.